Salam dostlar. Bu gün biz Mehriban Əliyevanın Emin Hüseynovu təhdid etməsindən danışacağıq. Yəqin hamınız görübsünüz o səhnələri. Münhendə baş verən Emin Mehriban Əliyevə yaxınlaşır və ondan demokratiya bağlı suallar vermək istədiyini deyir. O isə növbəsində Eminə deyir ki, sən nə bilim bu səfirlikdə qadın paltarında gizlənmisən və Allah canını sağ eləsin. Sözün danışığı, sözün deyilişi təhdid. Yəni bu bir mənalı olaraq Mehriban Əliyeva Emin Hüseynov təhdid etdi. Nəyə görə mən bunu təhdid adlandırıram və ciddi qəbul olunmasını lazım bilirəm? Ona görə ki, Mehriban Əliyevanın belə təhdidləri ilə Elmar Hüseynov qətlə yetirilib, Rafiq Tağı qətlə yetirilib, Rasim Əliyev qətlə yetirilib, Mehman Qələndərli qətlə yetirilib, Vidadi İskəndərli qətlə yetirilib, Bayram Məmmədovu İstanbulda, Bakıyan Hüseynovu Tiflisdə öldürüblər. Bu ailə öldürüb, bu ailənin sifarişi ilə öldürülüb. Məhəmməd Mirzəlinin başını kəsmək istəyiblər, Orxan Ağayevi evin qarşısında döyüblər, yoldaşının, az yaşlı uşaqların qarşısında döyüblər. Bu ailə qatildir, bu ailənin əli qanlıdır. Mehriban yalan danışdı, şübhəsiz. Mehriban yalan danışdı ki, Emin Hüseynov səfirlikdə qadın paltarında gizlənib. Amma bir xatırlama edəcəm mən. Hər kəs üçün bir xatırlama edəcəm. Emin Hüseynov səfirlikdə gizlənməmişdən öncə, əvvəl onu başından vurmuşlar kütaliyyətlə. Öldürmək istəmişdilər və xəstəxanaya düşmüşdü. Musa Nağıyev adına təcili yardım xəstəxanasında, Köhnə Semoşka xəstəxanasında yatırdı. Orada da onun vəziyyəti ağır idi. Həkimlər onu belə fiziki cəhətdən məhv etmək istəyirdi. Alınmadı. Nəyə görə alınmadı? Çox güclü ictimai nəzarət təyin olundu. Alternativ həkimlər gətirildi ora. Eminin başı üzərində ictimai nəzarət təyin olundu. Növbə ilə dostları, yaxınları onun keşiyini çəkdilər. Alternativ həkimlər ona vurulan iynələrə, dərmanlara nəzarət elədilər. Ona görə Emin sağ qaldı. Yeri gəlmişkən, Ratinin digər əməkdaşı İdrak Abbasov eyni xəstəxanada başına başqa bir min cür oyun açırdılar. Onda bir neçə nəfər adam, mən, Şahvara Çobanoğlu, Xədicə İsmail, Adil Qeybulladan xahiş etdik. İdraki gəlib yoxladılar, məlum oldu ki, İdrakin bir qabırğası qırılıb, amma həkimlər o qabırğanı sarmırdılar. Ora bir tibbi bir avadanlıq qoyulub, sarılmalıdır, sarılmayıb. Məlum oldu ki, İdrakə qandırıcı dərmanlar yazıblar. Adil Qeybulla həmin resepti kənara atdı, yeni resept yazdı. Və İdrak Abbasovun üzərində ictimai nəzarət təyin olundu. Növbə oldu o vaxt Xalq Cəbhəsinin gəncləri, Nida Vətəndaş Hərəkatının gəncləri İdrak Abbasovun keşiyini çəkdilər. Ona özümüz aldığımız dərmanları verdilər. Ona özümüz alan iynələr vuruldu və İdrak ölümdən xilas olundu. Amma həmin xəstəxanada Rafiq Tağını qətlə yetirmişdi. Həkimlər qətlə yetirmişdi. Bu gün də ailəsi deyir ki, həkimlər qətlə yetirdi. Emin Hüseynovu öldürə bilmədilər. Emin Hüseynov oradan sağ çıxdı. Sonra ümumiyyətlə səfirlikdə gizləndi. Səfirlikdə gizlən bir jurnalistin səfirlikdə gizlənməsi məsələsi hakimiyyət üçün utancdır. Emin Hüseynov öldürülməsin, həbs olunmasın deyə gedib səfirlikdə gizlənmişdi. Və İlham Əliyevlə danışıqlar nəticəsində ölkəni tərk edib getmişdi. Amma Emin Hüseynov ölkəni tərk edəndən sonra Ratinin gənc bir rəhbər təyin etmişlər. Rasim Əliyev, gənc jurnalistimiz bizim. Rasim Əliyev həmin Musa Nağıyev adına xəstəxanada, təcili yardım xəstəxanasında, Keçmiş Semoşka xəstəxanasında məhz həkimlərin sayəsində həyatını itirdi. Əliyev hakimiyyətinin sifarişi ilə Rasim Əliyevin qırılmış qabırğalarını müalicə eləmədilər. Və daxili qanaxmadan Rasim həyatını itirdi. Danışa-danışa həyatını itirdi. Çünki bu daxili qanaxmanın heç bir ağrıları, fəsadları olmur. Rasimi öldürdülər xəstəxanada və həkimləri, onun ölümünə səbəb olan həkimlərin heç biri məsuliyyətə cəlb olunmadı. Rafiq Tağını öldürən həkimlərin heç biri məsuliyyətə cəlb olunmadı. Rati haqqında danışacağım sizə. Unutmuşsunuz Ratini. Emin Hüseynovun yaratdığı reportyorların azadlığı və təhlükəsizliyi institutu vardı. Obyektiv TV vardı. Obyektiv TV indi də var. RATİ də var. Amma ölkə xaricindədir. Və ölkədə jurnalistlərə qarşı olan baskıları dərhal reaksiya verən, sənədləşdirən, beynəlxalq aləmə çıxardan təşkilatlardan biri idi RATİ. RATİ eyni zamanda jurnalistika məktəbidir. RATİ-də xeyli adam jurnalistika təlimləri keçib, jurnalist oldular. İndi tanınmış jurnalistlərdir bir hissəsi. Azərbaycan hakimiyyətinin RATİ-yə və Obyektiv TV-yə qarşı dəhşətli dərəcədə bir baskısı vardı. Bağladılar, qapısını möhürlədilər Emin gedəndən sonra. Və Emin ölkəni tərk edəndən sonra Rasim həmin RATİ-nin direktoru seçilmişdi. İlham Əliyev Rasimi qətlə yetirməklə Emindən qisas aldı. Bir Mehriban Əliyevə deyir, sən arvad paltarında, qadın paltarında qaçıb gizlənmişdi. Ona görə Emin gedib səfirlikdə gizlənmişdi ki, labüd ölümdən, labüd terrordan canını qutarsın. Öldürülməsin. Axı sən Mehriban Əliyevə, sənin göstərişindən Elmar Hüseynov qətlə yetirdi. Sənin göstərişindən Vidadi İskəndərli qətlə yetirdi. Budur məsələ. Və o verilən cavab sənin tutduğun vəzifə ilə daban-dabana ziddir. Ərin ölkənin prezidenti postunu zəbt etmiş adam. Deyir ki, dünyada müstəqil media yoxdur. Bu, həyasızlığın zirvəsidir. Bax, dünyada müstəqil media yoxdur sözünü deməmişdən bir dəqiqə öncə bir dəstə jurnalistə müsahibə verib və boynuna alır ki, etiraf edir ki, Azərbaycanda müstəqil media yoxdur. Onun müsahibə verdiyi onlar, o adamlar jurnalistlər deyildi, jurnalistlər idi. Aslı mediadır, cib mediasıdır, yandaş mediasıdır. Azərbaycan xalqından oğurlanan pullarla saxlanılan mediadır. Bax, Əliyevlə ailəsinin, sənin Mehribanı, İlham Əliyevi, Leylanı, Arzunu, Alyonanı, Heydər Əliyevi təbliğ edən mediadır. Bəli, o media müstəqil deyil, amma biz müstəqilik. Və sən nə qədər müstəqil media yoxdur desən də, bu dəqiqə həbsdə saxladığın 9 xanım jurnalist müstəqildirlər. Azad adamlardır onlar. Hətta həbsxananın içində belə azaddırlar. Hətta həbsxananın içində belə orada baş verən korrupsiya, oğurluq, qeyri-qanuni hadisələr barədə reportajlar yazılır. Yazılar yazılır. Müstəqil media idi. Meydan TV, Toplum TV, Abzas Media. Siz qorxunuzdan həmin mediaları bağladıb, rəhbərliyini və aparıcı jurnalistlərini həbsə atmısınız. Həyasız adamlarsınız siz. Mehriban Əliyeva növbəti qətlin, terror hadisəsinin anonsunu verdi Münhendə. Münhendə təhlükəsizlik konfransının keçirilən binanın önündə Mehriban Əliyeva Avropa təhlükəsizliyinə təhdid mesajı verdi. Bu ailə Avropadakı təhlükəsizliyə təhdidlə, bu ailə Avropada terror həyata keçirildi. Bu ailə Avropada Vidadi İskəndərlini, Vüqar Rizanı qətlə yetiriblər. Birini Belçikada, birini Fransada. İstanbulda qətl həyata keçiriblər. Tiflisdə qətl həyata keçiriblər və Mehriban Əliyeva Münhen Təhlükəsizlik Konfransı çərçivəsində Azərbaycan jurnalistini təhdid, ölümlə təhdid edib. Sənin canın sağ ol, canın sağ olsun deməyin arxasında nələr durduğunu. Bu coğrafiyada yaşayan adamlar çox yaxşı bilir. Mafioz jarqonunda, vorzakon jarqonunda, kriminal aləm jarqonunda hədə qorxu gəlirsən Mehriban Əliyeva. Sənin əxlaqına uyğundur bu hədə qorxu gəlmək. Sizin ailənin əxlaqına uyğundur. Amma tutduğun vəzifəyə, zorla tutduğun, qeyri-qanuni tutduğun vəzifəyə uyğun deyil. Uyğun deyil sənin bu dünənki təhdidə. Hüseynovlara qarşı olan sizin qəzəbiniz Alyona hadisəsi ilə əlaqədar deyil. Alyonaya qədər də siz etmədiyiniz qalmayıb. RATİ-ni bağlamısınız, Rasim Əliyevi öldürmüsünüz, adamların evinə kamera quraşdırmısınız, fəaliyyət göstərməyə qoyub. Bunların hamısı ona görə olub ki, RATİ, Obyektiv TV, Sancaq və s. Bunlar sizin korrupsiyanız haqqında yazır. Bunlar sizin ailə cinayətləriniz haqqında yazır. İndi bəziləri deyir ki, qisas alırlar. Niyə görə qisas alınmamalıdır? Və bu sualın cavabı yoxdur. Adam cinayət törədir. Və törətdiyi cinayətə görə cəzalandırılır, həbsə göndərilir. Bu qisasdır. Harada fırlasaz? Etdiyi cinayətin cavabını verir. Qisası alınır bunu. Və hər bir şey, həmin o cəza da verilən, törədilən cinayətə görə olmalıdır. Əliyevlərin törətdiyi cinayətlərə görə cəzalanmayıblar. İfşa videoları nə mənəvi baxımdan, nə qanuni baxımdan, nə hüquqi baxımdan heç nə pozuntusu deyil. Bu ailə publik ailədir. Bu ailə 10 milyonluq xalqı sömürən bir dənə ailədir. Hakimiyyəti zorla qəsb ediblər 93-cü ildə. Çevriliş yolu ilə gəliblər. 2003-cü ildə adam qətli yetiriblər. 3000 nəfərdən yuxarı adam həbs olmuşdu, müsavatçı həbs olmuşdu. Həbsxanalarda döyüb müsavatçıları öldürüb hakimiyyətə gələn adamlarsınız siz. Sizin etdiyin cinayətlərin heç onda birinə, %1 qədər cəzalanmırsınız siz. Siz bu ölkənin bütün sərvətlərində tək sahib olmuşsunuz. 3000-dən yuxarı şəhid vermişik Qarabağ azad olun. Ümumiyyətlə Qarabağ uğrunda Azərbaycan xalqı 50 mindən yuxarı şəhid verib. Və bu Qarabağ indi bir ovuc Əliyevlər ailəsi tərəfindən zəbt olunur. Paşayevlər gedib, Paşayanlar gedib, Paşayevlər gəlib Qarabağa. Paşayevlər zəbt edib. Paşayanı Paşayev əvəz edib. İndi o torpağın sərvətlərini Qarabağlılar, o torpağın əsl yiyələri yox, Əliyevlər orada istifadə edir. Əliyevlər ondan yararlanır. Budur məsələ, budur problem olan. Və siz hesab edirsiniz ki, sizi heç kəs oğurluğunuzdan danışmamalıdır. Sizin korrupsiyanız haqqında heç kəs danışmamalıdır. Yanılırsınız. Siz qətillər törətməklə istədiyinizə nail olmayacaqsınız. Elə bir fikirləşməyin ki, siz əbədi hakimiyyətinizi bərpa edəcəksiniz. Bunu da təmin edəcəksiniz əbədi hakimiyyətinizi. Olmayacaq belə bir şey. Elmar Hüseynovu öldürdünüz, Rafiq Tağını öldürdünüz. Nə dəyişdi? Heç nə dəyişmədi. Yenə sizin oğurluğunuzdan, korrupsiyanızdan, cinayətlərindən yazdı. Azərbaycanda araşdırma jurnalistikasına başlayan adam Elmar Hüseynov idi. Sizin oğurluq faktlarınızı araşdırıb yazırdı. Elmarı öldürdünüz, bu iş daha da böyüdü, daha da ciddiləşdi, daha peşəkar bir səviyyədə araşdırma jurnalistikası yarandı Azərbaycanda. Xədicə İsmail, Sevinç Vaqif qızı, digərləri. Böyük bir araşdırma jurnalistikası qrupu yarandı Azərbaycanda. Büyüm də var, sabah da olacaq. Elmarı öldürdünüz, biz yazdıq. Bizi öldürəcəksiniz, bizdən sonra gələn daha savadlı, daha cəsarətli, daha ağıllı gənclər yazacaq. Və sizə əmin edirəm ki, indiki gənclər özünü bizlərdən, bizdən əvvəlkilərdən daha savadlıdırlar, daha imkanlı, daha çox dil bilirlər, texnika ilə davranmağı daha yaxşı bilirlər, daha yaxşı məlumatları, informasiyaları var, təhsilləri var, daha yaxşı. Dünyaya açıla bilirlər, internet var bunların dövründə. Çoxlu dostları var, əlaqələr qura bilirlər, kollektiv işləyə bilirlər. Biz araşdırma jurnalistikasını tək başına işləyirik, zülmlə. Amma indi araşdırma jurnalistikası üçün təşkilatlar var, qruplar var, çoxlu jurnalist birlikləri var ki, gənclər bu qruplarla birlikdə sizin oğurluq faktlarınızı bütün dünya miqyasında araşdıracaq, sizin cinayətlərinizi araşdıracaq. Qətillərlə heç nəyə nail ola bilməyəcəksiniz, əmin edirəm sizi. Tarixdə başqasına yalnız oğru, yalnız quldur kimi qalmayacaqsınız. Siz həm də qatil kimi qalacaqsınız, əmin eləyirəm.